Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında qurumun yeni prezidenti seçilib. Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında İsveçrəli Liliane Mauri Pasquer qurumun yeni prezidenti seçilib. O, bundan əvvəl prezident Michele Nicoletti-yə öz təşəkkürünü bildirib. Pasquer bir qadın kimi bu vəzifəyə seçilməkdən qürur duyduğunu deyib. O qeyd edib ki, bu günə qədər qurumun sadəcə 3 qadın prezidenti olub. Qadınların yüksək vəzifələrdə çalışmasının önəmindən danışan yeni prezident gender bərabərliyinin vacibliyini vurğulayıb. Qeyd edək ki, Avropa Şurası Parlament Assambleyasının hazırki prezidenti Michele Nicoletti bu ilin yanvarında bu vəzifəyə seçilmişdi. Avropa Şurası Parlament Assambleyasının yay sessiyası iyunun 29-unda başa çatacaq. Narkotiklər dünyaya Şirvan və Cəlilabaddan paylanır. Əli Həsənovdan şok açıqlama. Azərbaycana daxil olan narkotik vasitələrin 90%-i Əfqanistan mənşəlidir və İrandan gətirilir. Bunu jurnalistlərə açıqlamasında Başnazirin müavini Əli Həsənov deyib. O bildirib ki, Azərbaycanın 5 cənub rayonu Astara, Lənkəran, Cəlilabad, Masallı və Biləsuvar rayonlarına İran tərəfindən Əfqanistan mənşəli narkotiklər daxil olur. Daxil olan narkotik vasitələr əsasən Şirvan və Cəlilabad rayonlarında cəmləşir və oradan paylanılır. Narkotranzitlə daxil olan narkotik marşrutun son nöqtəsi Orta Asiya ölkələri həm də Şərqi Qərbi Avropa ölkələridir. Beynəlxalq narkomafiyanın diqqəti Azərbaycana artır. Bu da ölkə iqtisadiyyatının inkişafı və dünyanın beynəlxalq diqqət mərkəzində olması ilə əlaqədardır, deyə Əli Həsənov bildirib. Ərdoğan ilk turda qalib gəldi. Türkiyə yeni sistemə keçir. Türkiyədə keçirilən prezident və parlament seçkilərində yerli vaxtla saat 08:00-da başlayan səs vermə saat 17:00-da başa çatıb. Bültenlərin artıq 99,99% sayılıb. İlkin nəticələrə görə Rəcəb Tayyib Ərdoğan 52,55% səs toplayıb. Mühərrəm İncə 30,67% səs alıb. Selahəddin Dəmirtaş 8,36%, Meral Akşener 7,33%, Temel Karamollaoğlu 0,89%, Doğu Perinçek 0,20% səs alıb. Muharrem İncə TRT-nin əməkdaşını mətbuat konfransından qovdu. Mitinglərimi göstərməyənin burada nə işi var? Prezident seçkilərində fəal təbliğat aparan CHP-nin prezidentliyə namizədi Muharrem İncə az əvvəl mətbuat konfransı keçirib. O, bir daha məğlubiyyətini etiraf edib. Əgər ortada rəsmi protokollar varsa, məğlubiyyətini necə etiraf etməyə bilərsən ki? Bu qədər aramızda açıq fərq var. Demokratiya budur, yarış budur. Uduzduğunu qəbul edə bilmirsənsə, bu demokratiya ola bilməz. Ərdoğanın qazandığını qəbul edirəm. İstəyirəm ki, o bir kəsimin deyil, bütün Türkiyənin prezidenti olsun. İncə, nədən axşam geniş açıqlama vermədiyinə də aydınlıq gətirib. Gecə bütün zamanımı dəqiq səs vermənin nəticələrinə həsr etdim. Əlimdə rəsmi sənəd olmadan necə danışa bilərəm? Belə vəziyyətdə xalqı necə küçələrə çıxarmaq olar? Belə demokratiya olarmı? Bu, 1000-2000 səs fərqi və ya uğurluğu deyil axı. Bəli, belə olsaydı qabağa düşərdim. Xalqı meydanlara dəvət edərdim. Amma dediyim kimi, aramızda səs fərqi çoxdur. 10 milyondan çox, deyə mətbuat konfransında bildirib. Rusiya Azərbaycana yüksək səviyyəli komissiya yaratmağı təklif etdi. Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodin Dövlət Duması ilə Azərbaycan Milli Məclisinin yüksək səviyyəli parlamentlərarası komissiyasının yaradılması təklifini irəli sürüb. Volodin bu barədə bugün Bakıda Milli Məclisin sədri Oktay Əsədovla görüşündə bildirib. Dövlət Duması və Azərbaycan Milli Məclisinin yüksək səviyyəli parlamentlərarası komissiyasının yaradılması doğru olardı və biz belə formatın yaradılmasını təklif edirik. Komissiyaya müavinlərimiz rəhbərlik edə bilər, deyə Volodin deyib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.